kanala abunə olmağı və bildirişləri açmağı unutma. Səhnənin babaşa danış. Mehdəri niyə bura qoymuşsunuz ki? Ə, bu çox gəlirdilər, biz də dedik döyək, sonra şey eləyərik, apararıq. Babaş görəydin də bəyax nə oldu? Ələ. Abi qapın sərtmiş, qapı düzəməli açılmır. Ə, fərqindədir. Sən çəkmədin eləmi? Yox, mən çəkməmişdim momenti. Amma təkrar eləyə bilərəm, problem deyil, yandı. Deyirəm ki, nə qədər deyirəm ki, çəkim videoya məndə, çəkmirəm, yaddan çıxır. Çəkəm, yandıramıram, hərf gəlmir üstündə. Gözləb, atışa. Ay, getəm, suyu dolduram, su dolmur ha şeyə, o siz mənə demişdiniz. Su dolmur onun üçün, yes. Daba, əlvə götürüb doldurursam, əlvə götürüb cızını başlayıb. Əlimi götürüb doldurmuşam, deyir, yoxdur su içində. Əlini almış, ya əlinə yaxşı almışsan onda. Bütün təlləri düzəltmişsən. Abi, cındırlar dayanmır, dayanmadan gəlirlər, özü yekələr gəlir. Zordur da. Düşdü! Biri düşdü səri. Gördüm. Mənim yanında da öldürürəm indim. Sən onu öldür, mən də gəlirəm. Neçə odar öldürlər bu? Nə oldu? Geçin, çəkinə sonra göndərərəm. Bilirlər. Gez bağlanır deyə. Mən bilər, amma ən böyüyünü həpib özdə öldürə bilir, o bilər yox. Yəni də tikanlı boyda ağacdır. Amma nəsə tutmuşuq, biz. Ay, biri çox baba. Ay, tutmuşuq, ə, tələdə nəsə tutmuşuq. İndi tutduq özə. Siz dediniz ki, ən təhlükəsiz. Hala, bir də mən təhlükə saldım. Bir dənə bir söz deyim. Siz dediniz ki, ən təhlükəsiz yer buradır, amma ən çox niyəsə burada hücum edirlər bizə. Biz də şokdayıq burad. Amma 40-cı gündə çünki. Birini istəyirdin, qurdum. Gəmi ilə gedəyin. Ay bilə, mən burada bir tələyə ikisini öldürdüm, ey. Özdür, mən sürüm. Ay bilə, tələlər ölür hamısı. Əməli başdava gedir, ey bilə. Mənim sürətim zəiflədi prost. Nəyin? Sürətim. Zəhəm üzrümdə iki dənə şeyim mənim dağılıb. Oy, bu nə pis qoydu ala. Qətlərim dadadada qırıldı ye. Mən bunları tələlərə sallam, ağları. Mən bu ağları götürüb tələlərə sallam. Dirildi bu amıq. Gətmə idləri, gət. Amma bütün paltarlarımı qırdılar ya bunlar mənim. Mən onun dərdindən paltar geyinmirəm. Onda da sən ölürsən axı. Mən öləm deyəndə mənə çatdıramırlar ki, vuram. Burada şey, zərbədən qaça bilirsənsə, həm babatodur. Zərbədən qaç, vur. Mən elə deyirəm ki, mən elə adamları görürəm, uç komputer başlayır donmağa, qaldı döyüşmək. Nə biləm, məndə donmur. Arada. Tələlər düzətmək lazım. Tələlər dəhşət kömək eləyir. Bura şeydir, döngə deyil. Bura onun başıdır. Onun başıdırsa... Ha, düz gəlmiş ya. Düz bax, buralarda olmalıdır. Elə bayaqdan dayandığı bir yerdə. Bax, buralarda. Haradasan? Butana. Butana. Tapdın. Lagerin qabağında bir dənə yer var. Ha, amma şeydə, yer yox. Yer başqa şeyə gedib. Quyu olmalıdır. Yox, girmə. Ora girmə, ancaq quyu lazımdır. Gəl.
Dəyərsən. Pişo, bir dənə də mağara yeri qeyd olundu. Gəl, katana axtarırıq, gəl. Katana. Düşdünüz? Düşürəm. Düşdü amma qardasan. Yemək yemək istəyirdim, nəsə. Hə, pox yiyirsən, yemək yemə. Bu nədir? Şəkillər, oyuncağın götü. Amma bu oyuncağın bir qolu qalıb məndə. Harda? Burdan çıxırıq yuxarı. Düşdük bura, hə bura. Gəl çıx. Amma burada iki dənə giriş olmalıdır. Eşitdin nəhəngin səsini? Hə, şey tut, işıq tut. İki dənə olmalıdır axı burada. Amma hara getsən? Ay gəl bura, burda nə qalxış yuxarıda. Bu deyil. Hə, budur, gəl. Bu deyildir. Qalx. Katanan indi gəl. Mən dediyim yolla gəl, katananı tapmasaq deyərsən. Boş-boşuna gedib şeydən görüşəcəyik indi. Amıq. Yoxdur başqa giriş burada. 3 dənə girişi var. Hə, mağaranın içindəyik, mağaranın başqa yerindən. Aha, hə, bu da indi burdan gəlməliyik ya. Dalboyobdur ya. Dalboyob əlində qalmışam. Hansı burdan gedirsən? Yox, birisindən. A kişi, gedirik, tapırıq, prosta axtarırıq. Çox pis səs eşitdim. Çox pis səs eşitdim. Mən də. Ay bilə. Ay bilə. Ac qalmış 6-cı sinif tələbə uşağıma oxşadı, səsinə oxşadı, çıxartdığı səsə. Burası katana. Tapdın? Katana bilət. Mən sadə dedim yandır tapasan. Buranı. Gözdə yandır buranı. Mən sadə dedim tapasan. Mən sadə dedim Murat. Bax, Kitayskinin sifəti bilə. Mən sadə dedim tapasan. Katana, ala bu da sağ katana. No katana. Katana, katana. Huhu, katana, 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 katana. Bu da katana. Katanaya heç nə bağlama. Pullara bax amı. Sən öl. Yığı bilə pul. Yeməyi də var ya amıqın hələ. Adam yemək də istəyirmiş. Alınmıyıb. Eqiyib. Nəyi? Nə bilim, saatlara bax sən canı. Bomba düzətmək vaxtı. Bir dəqiqə, eqiyib nədir? Nə? Aa, bunu yapanı da öldürüblər. Yox, özünün şeydi. Amma dərsini qopardı, boğazına soxdular ya. Necə, nə vaxt? Saatlara bax burada. Hədə gözə bomba çaldıcam. Temay bax, hə? Zayəndim yox deyə, hər şey var zayəndim yox. Nə bax? Hoppanıram mən. Hə. Sən elə taxtaya vurmağa çalış. Mən durduğum yerdən. Hə. Vurun taxtaya. Yaxınlaş. Yo, yaxınlaş, yaxınlaş, yaxına, vur. Ha. Hoppanmır səndə? Mən də hoppanır, dində hoppanmır, yaxşı. Mən niyə vursun? Canımın yarısı getdi. Tabletka hanı, yaxşı ki tabletka var burada. Belə güldü də bu. İki dənə creepy armorum var. Qaydaq et, mağaranı davam eləməsək də olar. Burada başqa nə var? Bomba cəltmək üçün skoçum yoxdur, yeee, varın da skoç. Burada başqa iş nə yoxdur. Burada... Neçə skoçum var? Flashlight var, kaset var. Bir də sketch var. Neçə skoçum var? Neçə dənə skoçum var? İzolentolar o, 4 dənə. İzolent olsun, 4 dənə. Bomba neçə varın da? 5 dənə. Hə, onda ver də skoçlar buna. Hala. Ya qaydaq gəldiyimiz yerə, mənası yoxdur burada. Bir də ver, bir də ver, bir də ver. Ala. Nə satmadı ki? Ala.
Butulka, su, saat qoymuşam axı, su. Circuit. Ha, test ha, ver. Götür. Katana. Hasa, hesa. Hesa, hasa, cezda sahat. Fat. Katana. Saat bile. Bu da bizi kim sağ kalmaya çalışırmış. Son kaç saat buradadır? Can Murat. Hatta sum kaları. Aa, bunun bu şekli görsen tatusu. Tatusunu qolundan qopardı, soxublar belinə taxtanın üstündə. Qoluna bax, bir qolu dərsi yoxdur. Uy bilə. Cool deyə. Dana yapın. Gəl qaydaq. Burada yoxdur mənə strateji. Götür, götür. Bu cür silahla səni necə öldürə bildilər, ay yapın. Deməli, görsən, əsas silah işlədəndir. Silahın özü yox. Nayraq, nə təklif verirsən? Davam eləyə, yoxsa qaydaq? Qaydaq, ha, nə gedək? Nə var ey başqa? Ha, bunu görsən, iki dənə yol ayrıcılar, bax. Ha. Bir sağ, bir sol, bir də üzə baxdılar bizə. Biz ara getməliyik. Getmək istəmi deyə, orada bizə baxır. Qaqaş gəlir hətta. Hara? Düşürük. Biz burayla gəlmişdik. Ha, ha, da çıxan yanına deyil. Ha, ha, düz deyirsən. Ha, lazım gedək deyil. Gedək baxan qanazdan canavar ha. Uçan canavar. Ha, da həmin oyun. Gör, gör, save eləyik. Da katana ilə save eləyik sonra. Nəpsə qışqır. Amma bu yolu bir də qalxım düşmək var yox. Katana, brat, katana. Ürəyin yerinə gəldi öyle katana. Hayır oğlan. Mən sevirəm. Magna qaçırdı bir də. Maga katana necə verəcək sual? Ta qorxum yoxdur bile heç nədən bu oyunda. Ha, bax katanam var. Sən öl. Mücana. Gözlə xəritə. Yenə heç nə görmürəm vallahi ki xəritədə. Tana qırmızı toçka bizik. Xəttləri başa düşürəm. Bu qırmızı toçkanı bilirəm bizdik. Mal deyiləm. Xəttlər nədir onu tutur. Haradasan? Uy da qavan qalsın. Bax, pox qədər aloe vardı. İndi heç orada tapılmır aloe.